aziz tamaşaçılar. Bu Mirak Medya abone olmayı unutmayın. Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Bu Mirang Medianın efirində xoş gördük hər birinizi. Sizinlə mən Elçin Əhmzadə və verilişimizin bugünkü qonağı şair, publisist Xoşqədəm Cəbrayıloğludur. Xoşqədəm bəylə biz bir müddət öncə bir veriliş hazırlamışdıq. Tamaşaçılar mənə çox sayıda tamaşaçı yazır ki, nəhayət ki, fərqli bir veriliş gördük. Gündəlik problemlərdən, gündəlik o siyasi söz-söhbətlərdən canımız qutardı və mən qərara gəldim ki, Xoşqədəm bəyi yenidən dəvət edeyim. Biraz dərdləşək, biraz köhnələrdən danışaq, köhnə kişilərdən danışaq, Bakımızdan danışaq və təbii ki, nə qədər də biz xoş vəziyyətdən danışsaq da problemlərə toxunmalıyıq. Çünki günümüzün reallığı ondan ibarətdir və sizin hər birinizdən xahiş edirəm ki, verişimizi bir dəfə bəyənib maksimum paylaşasınız. Bu sizin bizə çox böyük dəstəyinizdir. Xatırladım ki, kanalın 070-392-8282 sayılı WhatsApp nömrəsi də sizin xidmətinizdədir. Müxtəlif sosial problemləriniz məmur öz başnalığı ilə bağlı bizə video formatda şikayətlərinizi göndərə bilərsiniz. Əmin olun ki, kimliyindən asılı olmayaraq həmin kadrlar efirə gedəcək. Sadəcə olaraq sizdən bir xahişim var ki, həmin nömrəyə aidiyyatı olmayan video kadrları və linkləri göndərməyin. Bu, sizin və digərlərinin problemlərinin operativ şəkildə işıqlandırmasına mani olur. Xoşqədəm bəy, xoş gördük. Necəsiniz? Xoş gününüz olsun. Mən də əvvəlcə tamaşaçılarımızı salamlayıram. Hələ mənə çox xoş oldu ki, o günkü verişimizi bəyənmişsiniz. Hələ mənim özümə də bu verişdən sonra dəfələrlə zəng vuran oldu, bəyənənlər dedilər. Hətta sizin verişim mənə bir xeyri doğuldu. Deməli, sizin verişdə o mənə bir şeir demişdim, Əsama dəyişir zaman. Qoymuşdur siz onu YouTube-a. Və gedib yeni ictimai bir nəzarət yaranıb. Yeni ictimai nəzarət yaranıb bir qrup. Və onun rəhbərinin əlinə gedib düşüb bu şeir. Xoşuna gəlib, bəyənib. Və öz müavirinə deyib ki, gör nə gözəl şeirdir. Mən bürən, bu mərəqdə o yazım bunu, bir qoca kişi. Mən özüm danışırım şeirlə. Onun birinci müabirində mənim dostumdur, Vahid Məcudov, Ekstrasens, Space'da satıda pastanı, həmişə görsənirəm. Abdi bəy, mən bu kişini tanıyım, sizinlə ailəvi dost edib, sonra o kişini mənim yanıma getirgən. Mənə zəng vurdular, getdim, görüşdüm, elədi, mən çox hörmətlə satıdan. Ay, Aqsaqqal, nə gözəl şehr yazmışsan, dedim, mən deyim, təbii gəldi, yazdım. Boşum, ondan sonra sürün sahibimizə bir növ oldu. Məni qoydu həmin yeni ictimai nəzarətin Aqsaqqallar Şurasının sədri. İndi hal-hazırda yeni ictimai nəzarətdə Aqsaqqallar Şurasının sədriyəm. Xeyirli olsun. Çox xeyir deyəndə ki, xalqımızın mənafiyyə üçün bu qurum yaranılır. Məmur öz başınalığına, qanunun adiliyinə biz bu dərəyət edirik. Əsas odur ki, biz xalqın qanun nə verib xalqın xeyrinə? Onu da məmurlar icra eləməlidirlər. Qanun qarşısında nə prezident var, nə məmur var, nə adil var. Qanun qanundur. Qanun hamı üçün qanundur. Ona görə qanuna riayət eləmək lazımdır. Qanun aliliyinə hörmət eləmək lazımdır. O səbəbdən də bizim bu qurum yaranıb Allahın köməkliyinə. İnşallah yaxşı olar. İnşallah. Vətənə, xalqa xeyirli olsun. Xeyirli olsun. Xoşqədəm bəy, mən istərdim ki, elə belə danışdıq. Mən bayaq verişin əvvəlində dedim ki, tamaşaçılar çox sayıda tamaşaçılar zəng vururlar. Deyirlər ki, nə yaxşı oldu ki, belə bir şəxsi çıxartmışsınız efirə. Biz hətta mənə bir yazdı ki, şeirə qulaq astım, ruhum dincəldi. Əslində istəyirik ki, tez-tez belə materiallar olsun, tez-tez belə verilişlər olsun, amma təəssüflər olsun ki, həyatın bir reallığı var ki, acı reallığı var ki, o siz dediyiniz kimi Azərbaycanda çox vaxt qanunun aliliyi məmur tapdaq altına düşür və biz reallığı deməliyik, mütləq deməliyik, xəyallarla yaşamalı deyilik, çünki reallıq başqadır. Reallıq ondan ibarətdir ki, hal-hazırki durumda, xüsusən bu koronavirus dövründə, yaşlı nəslimiz çox əziyyət çəkir. Mənə tez-tez yazırlar, şikayət edirlər, efirə gəlmək istəyənlər olanda dəvət edirəm efirə. Deyir, dolana bilmirik, qardaş. Bu yandan hökumət bizi sıxır, bu yaş məsələsinə görə, pensiya məsələsinə görə, o yandan pensiyalar qalxmır, bu tərəfdən qiymətlər qalxır. Koronavirus qadağaları da maşallah, yəni əl çəkmir bizdən. Cərməsi də ki, bəli, bir xalq içində olan şəxs kimi, bir xalqla ünsiyyətdə olan şəxs kimi, bu problemlərə sizin sözünüz. Yəni,
bilirəm, hakimiyyətə deməklə deyil, onsuz da bir tədbir görən deyirlər. Amma istərdim ki, xalqla münasibət quran, xalqla danışan adam kimi, xalqın digər hansı problemləri var, nədən şikayət edirlər? Bilirsiniz, koronavirus çox qafları döydü. Mən mənfi cəhətcə deyirəm də, belə müsbət bir şey yoxdur. Hər ailəyə bir baş çəkdi də. Məsələn, belə biz özümüz də koronavirusə çıxmış, ailəliyə çıxmışdır. Allahın köməkliyi ilə sağaldıq hamımız, amma 22 gün. Bəli, biz məni burada yandıran nə idi? Düzdür, dövlət deyir ki, pulsuz deyil, gedin şeylərdə, məsələn, dövlət də xəstəxanalarında, satda pulsuz. İnanırsa, o dövlət xəstəxanalarında pulsuz sözü ancaq içəri girməkdir. İçəri girmək pulsuzdur, yani girir. Amma içəridə həmsə pulla növədiklər. Pulsuz bir şey yoxdur buradan da. Məsələn, inanmıyorsan ki, dərmanlar hələ baha qiymətə qaldırmışlar ki, biz qalmışdı o verilən 260 manat mən təqaüd alıram. O 260 manatı mən dərmanıma vereyim, həkimə vereyim. Niyə verim mən? Çatdırmaq olmurdu. Həm işləyə bilmirəm ki, müəyyən bir güc yoxdur, qüvvət yox işləyim. Həm dilə koronavirustan xəstəyəm, çıxa bilmirəm, müalicə almalıyam. Dərman yox, bir şey yox. Öz çox belə, necə deyim sənə, gülünç bir vəziyyət yaranmışdır. Nə barədə deyirəm? Mənə məsələn, verir ki, ged vəsin, təqaüdü al. Gedirəm təqaüdümü alma, görürüm, ama bir 1000 dənə mənim adam yanıb orada. Növbədir, bəli. Növbədə yanıb, bir-birinə, qoca kişi, xəstə, sad, bir-birinə qatışıb, gelirlə təqaüdünü alsınlar ki, aparıb dərman pulları, nə niyə bir sözümün də yox. Sonra deyir ki, özümüzü qoruyun, maska taxın, mənlə məlum, bu maska ilə, bu təqaüdü, olmaz ki, bu qocaların elə, bir, şey, aparmı yeməkləri evində vermirsiniz, yani, təqaüdümüzü getirin bizə verərdir, eləmirlər. Məsələn, deyirlər ki, trili avtobuslarda, indi bir şey oldu da, sakitləşib bir avtobus basa bas, ağızlarında maska, ağızlı, istəyirsən, bu da maska qalın, bu qalın da maska qalın. O, bir-birinin içində girir adam, sosial məsafə yoxdur. Sosial məsafə yoxdur, heç yerdə. Burada deyirlər, sosial məsafəni qoruyub, bu yandan da beləcəklə eləyirlər. Heç biri bir-birinə adəti gəlmir. Ondan başqa, indi bu cəmaat təqaüd də alsaydı. Çoxu var ki, müəyyən bir işlə məşğuldur da. Biri gedir, məsələn, kartof satır, biri soğan satır, biri gedir, əli neysə bir bacarır, bir fəhləli gəlir. Ondan da qaldı cəmaat. Qaldı ancaq bir dənə xəstəliklə təqaüdün əlində. Təqaüdü də xəstəlik daldı əlimizdən. Qaldıq, bax, beləçiklə. İqtisadiyyat çöktü. Mən öz tərəfimizdə hökumətdən demirəm, ha, bu cəmaatın arasında bizim çöktü. İnanırsan ki, bundan başqa. Gənədə hökumət demişdi ki, bu şeylər, kreditlərdir, sonra bu pulu deyək, şəhbulları güzəş gedir, gözətdir, eləyir. Valla, elə hökumət deyirdi. Amma bunlar heç kimdə qulaq asan yox idi. Elə qapı döyülür, deyəm, amma evdən çıxa bilmirdik bari, biz necə eləyək? Yox, otur o işə pulunu ver, qas pulunu ver, su pulunu ver. Amma bir deyən da, yoxdur. Su pulu oldu 1 manat. Yaxşı, 1 manat oldu, Allah canını sağırsın. İndi su necə gəlir? Bax, şiş, gücü yoxdur. Bəhanə oldu ki, keyfiyyəti yaxşılaşdırmaq üçün qiymət artımına getməliyik. Amma şəxsən mənim yaşadığım ərazidə su yoxdur. Gələndə də maşallah sapsarı elə bil ki, fanta içir. Yəni, görüntü və reallıq ondan ibarətdir ki, xalq zülüm çəkməkdə davam edir, xalqın xərci çoxalır, mən bunun cibindəki pul çoxalır. Bax, gör nə deyirəm. Su idarəsini dəyişdirdilər, tezə gələn kimi sulamızın gücü də azaldı. Qiyməti qalxdı. İşıqı dəyişdilər, işıqlarımız səhvləndi, yobusun getdi. Neyi artırıb dəyişdirirlər? Cəmaatın güzaranı yaxşılığa yobusluğa dəyişir. Kimi də tənqid edirsən, vəzifəsi qalxır. Vəzifəsi qalxır. A, kişinin oğlu. O, bizim kanalizasiyaydı xırdalanda. Əsas yer bizim məhəllədir. Çünki bizim məhəllə çökəkdir. Şəhərli Qurbanın küçəsi çökəkdir. Yuxarı məhəllələrin bütün suları gəlir, tökülür ora. Şikayət dövlət də pul ayırıb ki, bulanı başına ayağı dəyişilsin. Güya biz 15-ci, 16-cı ildə biz bunu tamam hazır almalıyıq. O 19-cu, 20-ci yadından çıxıb ildə qutardılar. Hər yeri elədilər, bizim məhəlləyə çatanda qutardı, bağlandı. Əsas bu idi, bunu ərimədilər.
Bir de asfalt çektiler. Pulları kurtardı da yani. Pulları dedi ki şey yoktu bize. Gibi çoktu. Gazladılar orayı. Suların turbalarını değiştirdiler. Yaxşı turbaları çıxartıp pislerini koydular. Şimdi su gəlirdi. Çinmək olmuyor da üzüm istedim sahilse. Sahilse çinməkden ötürü gəlir bir motor koşup oğru gəliyorsan ki gəlir şeylesin. İstər istemezsin. Olmur. Hökumətlə gəlmir. Ben əziyyət çəkir. Kanalizasyonlar indi bana yağış yağacak. Gel bizim məhəlləyə bax gör nədir. Keçmək olmur. Bir məhəlləmizin var yaraşığı ancaq gündür, aydır onun işığı. Qaranlıq zülmətdir gecə saat xırdalana. Saat 11-dən 12-dən sonra gedəsən o küçələrinə. Çıxarı aşağı küçə çıxar. Böyük küçədir. Bir dənə işıq yoxdur o böyük küçədə. Dedi, biz verik də pulunu. Heç olmazsa. Əslində vermiş yoxum pulunu. Ha yoxdur. Onu bizdən alıblar, onu bizdən yığıblar. Həmin pullar gedib həmin dövlət fonduna. Yəni büdcədə var. Sadəcə olaraq xalqa bunu yaxşı güzəranı yaratmaq istəmirlər. Sanki xalq yaxşı yaşasa bunlara nəsə olacaq. Ha yaxşı bunu mən nə qədər deyim. Mən neçə il var indi mən deyirəm ki, gedəcəm burdan indi əlmə şey düşüb də əsas verib ki, get danış. Bəli. Bunu mən hökuməti qınamıram. O məmurları ki qoyur ora. Mən bu məmurlara axı fikirləşmək lazımdır ki, bu məmur xalqın işinə yarayacaq, yaramayacaq. Xalq üçün işləyəcək, ya özü üçün işləyəcək. Bu əsasdır. Məsələn, mən indi məcburam ki, mən işləyirlər ki, təzə bu vəzifəyə gəlmişəm. Vəzifə də öyle, bir növ, bu da hambalıqdır. Gəlir ki, ne deyir, mən ərzə yazığa verirsin ki, sulamız belə gəlir, kanalizasiya var, amma yoxdur. Hamımız yığışın bir yerə. Çekiliş eliye göndererek ki adiyat orqaları bana cemaatın talebidir de. Bəli. Ki bunu düzeldim de. Yox diye, heç mi? Xoşkanım bey, biz danışırıq. Mən həmişə bu verilişdə də oldu. Son verilişdə də yazdılar mənə ki, köhnə kişilər. Köhnə insanlar, köhnə kişilər. Bir nostalji his var. Mən baxıram indiki dövrdə baxıram gənclərimizə. Örnək götürəsi insanlar var, amma örnək götürmək istəmir gənclərimiz. Məsələ nədəndir? Problem nədən ibarətdir? Bizim axsaqqallarımız, köhnə kişilər dediklərimiz öyrətmək istəmirlər, yoxsa insanlar problem içində o qədər boğulurlar ki, artıq bu öyüd nəsihət işlərini qoyublar bir kənara. Mən indi bir söz deyim, düzdür. Gəncləri qınamaq olmaz. Məsələn, bu 44 günlük bu müharibədən qabaqdır bu problemlər var. Düzdür. Amma 44 günlük müharibədə gənclər nə edəmədi? Heç kimin ağına gəlməyən bir qəhrəmanlığı, bir sücayəti göstərdilər. Öz şəhid qanları ilə, şəhidlikləri ilə. Düzdür. Deməli, bizim genimizdə var. O, təkcə o geni balaca qaldırmaq lazımdır. Pis yoxdur bizdə o insan. Biz o yatmış var, biz onu ayartmaq lazımdır. Bu 44 günlər müharibə, inanırsan bir zəfər, böyük bir zəfərdir. Onu biləş ki, 30 ilə işğalda qalan bir ölkə, 30 il düşmənin oraya min cürə şeylə minalanması, mənim sətlər qurmuş, amma 44 gün içində onu məhv elədik, getdik. Mənim belə bir şehrim var, yenə baş komandan etdi möcüzə. Atıldı döyüşə 40 gün 40 gecə. Yumruqla əzdi düşmənin başını, ölkələr mat qaldı yumruqda gücə. Bu yumruq xalqın yumruğu idi. Gör, baxın, mən hərdən tribidirəm. Allah mübariz əskərin canını sağa desin. 44 günün 44 anını çəkib. Baxmışsınız mənə. Ben ona baxa bilmirəm, ağla bax. Gör neler var, millet nedir? İnanırsan bu milletin analoğu yoxdur. İndi biz onu bir şeyle yozmayaq. Doğrudan bu millet analoğsuz bir millettir. İstəyir dinimizdə, istəyir əxlaqımızda, sabadımızda. Bizdə elm, sabad olanda Avropa hardı ilə çəllekli çimirdi bizim hamamlarımız var idi. Şamdan yana hamamlarımız vardı bizim. Hələ Avropa bilmirdi üzərində tuvalet nədir, biz hər şeyimiz bizdə vardı. Biz həmin millət indi gör nə olmuşuq. O qədər bizi oynatdılar, o qədər bizi oxutdular ki, axırda rəqqas olub qaldı millət.
Avropa her şeyi bizden götürdü. Özümüz belə. Özümüz qaldıq belə. Bizdə bir dənə evimizi yıxan nədir? Əyibdir. Bəli. Əyibdir. Amma bunu belə elə əyibdir. Hətta sözlü dinə əyibdir. Hətta şikayət elə əyibdir. O nə əyibdir? Əyib yıxdı bizi. Qabaq da vardı əyibdir. Amma gör niyə əyib deyirdik biz. Kişilər yıxışardı məhliyə. Biri gələrdi siqaret çəkəndə deyərdi ona əyibdir. Aqsaqqal deyərdi. Bas buna biz əyib deyərdik. Əyibdir. Məsələn, biz cavan oturardı, bir qoca gedəndə o tərəfdən aqsaqqal onun yanına, o ayağa durmasaydı əyibdir. Biz bunlara əyib deyərdik. İndi niyə deyirik əyib? Öz haqqı tələb eləməkdən əyibdir. Olmur da, haqqı tələb elə də baba. Məsələn, mən o dəfə biri gəlir mənim yanıma, deyir ki, mən ayağım ağrıyır, həkimə girmək istəyirəm, bəs mənim pulum yoxdur, param yoxdur. Deyirəm, az sığortalı verirlər sənəcən. Yaradı bunlar sığortanı. Sənin oğlundan da sığorta pulu çıxırlar. Maaşından. İşləyir də maaşıdır, hə. İndi ged icra şeyə, sahə həkimin yanına. Əgər sən 70 yaşına qədər yaşın varsa, sənə sığorta kartı verirlər. 70 yaşından yuxarısa sənə sığorta kartı lazımdır, sənə sığortalanmış əzranın yanında. Ged ora, sığortala, ged sənin pulsuz ələsində. Pulsuz ələ məsələr, səndən pul istəsələr, onda gəl mənim yanıma. Mən də bu ictimai nəzarətçi kimi sənin şöyə əncam çəkim. Ged, yox, əyibdir. Pulsuz mən necə gedim, əyibdir. Ay kişi, nə əyibdir? Bunu dövlət yaradır, ged ələ, öz haqqud əyibdir. Həndi bunu qalsın, Rüşvət verməmək, əyibdir, amma məmur rüşvət alandı deyilir ki, bu əyibdir. Bu əyibdir. Bəli, elə problemlərimizin də çoxu elə bu əyibdir. Əyibdir yıxırdı. Bəli, çox var, bilirsiniz, xoşgəldən bəli, biz bəzi məsələləri bu adət ənənəni indiki o bəzi mənfi hərəkətlərinə səhv salıb. Bəli, məsələn, dediyiniz kimi, sən əgər pis şəraitdə yaşayırsansa, sənin haqların pozulursa, sən buna görə mübarizə aparmağa ayıb bilirsən, amma halbuki siz dediyiniz kimi, ayıb böyük hörmətsizliyi idi, ayıb bir qadın, məhlədən bir qadın keçəndə baxmamalı, yüzünü çevirmək idi bizdə adət-ənənə. Sonra çox deyə adət-ənənələrimiz çox təsir olsun ki... Qadının dabanı görsənmək ayıb idi. Bəli, bəli. Davanı hələ görsən, nə əyib idi. Xoş gəlin, elə yaxşı məqama toxundunuz, elə yaralı yerimdir. Biz efirə baxırıq bütün günü, biz mariflənmə gözləyirik. Valla, Azərbaycanda elə bir kanal, yəni Ümum Respublika kanalı mənim üçün şəxsən çətindir demək ki, hə, filan kanal başdan ayaq bütün günü insanları marifləndirir. Bəzi verilişlər var ki, onları çıxmaq şərti ilə. Bütün günü baxırıq, efirdə üzr istəyirəm sizdən də və sizin timsalınızda, axsaqqallardan, xanımlardan. Bütün günü lütdənmiş qadınlar görürük, bütün günü üzdən iraqları göstərirlər bizə və indi biz haradasa bir ağlımız kəsəndən, o dövrü görən şəxslər kimi, o adət ənənədən bəhrələnən şəxslər kimi bir götür-qoy eləyə bilirik. Amma kiçik nəsil var ki, bütün günü onu görür və gördüyü daim elə şeylərdir. Bunun nəticəsini biz bilirik ki, çox faciəvi qutaracaq. Buna necə son qoymaq olar? Niyə görə sizin kimi şəxslər, ziyalılar, insanları marifləndirə biləcək şəxslər efirdən kənar saxlanırlar? Bu genosiddir mi? Əlbəttə, genosid. Mən sizə bir söz deyir, dövrana bax, dövrana, mavi çıxıb ekrana. Hey qeyrətdən danışır, qalır yana-yana. İndi budur. Gözəl, gözəl. Valla, baxıram, bir var ki, İndi 10 milyondan heç olmasa bir 100 dəfə səni tanıyır da ay televizora çıxar. Bir 100 dəfə, demirəm 10 milyon, 100 dəfə tanıyır. Heç olmasa 100 dəfərdən 10 milyondan utanmışsın. Bu yalan palandan özünü bezəməklə, gözüməklə döyür axı iş döyür. Bayağı bir yaxşı yaralı yerimə də sən toxundun. Bu koronavirusdan qabaq, bu oxuyanlar, bu müğənnilər göstədirlər timizdə bunların villalarını. Mən 5 minlik saat taxıram, 10 minlik ayaqqabı giyirəm, mən nə bilim, alt paltarım bu deyim, 50 minlik, bu işim bunları deyirdi. Sonra da bu koronavirus başladı, başladı, dönüm bir mikrobu gəldi, virusu gəldi.
Başladılar ki, ama evimi sattım. Dilenmeye. Maşınımı sattım. Dolanabilmirəm. İlyardı belki. Taksi sürdü biri. Evet, neyse. Şimdi işitirler ki, toylar gelir. Aa, ben 10 bine yok, 15 bine gideceğim. Ama dünenleri sen dövürdün ki, ama evimi satırım, maşınımı satırım. Evet. Hatta uşağlarının kaleskasını koymuştun satışa. Evet. Şimdi ne oldu? Tez başlarım, 15 bine gelirim. Bizde deyirler, ne tez budurdu. Ha, buna deyirler, ayıp diye. Bəli, ayıp budur. Bəli. Ayıp bu diye. Bak, şimdi il yarım bağlanıp bu. Bütün ülkeye yok, bütün dünyaya gelen bela. Bu ne bizliydi, ne sürdü, gelip bela. Şimdi sen il yarım aşattık sana, işlememsin. Bu da kanun, bu da hastalıktı. Şimdi sen kaldırmışsın. Çıkıp değil, ne de o administratörler, şattık sana. Aşağısı 40 manat, yukarısı 80 manat. Sen ölçüme bakıp bu cemaatin kıymetini kaldırırsan. De arak kalkıp, alıp cehenneme kalkıp ara. Sen 100 tane adamına, 100 tane adama hiç 10 tane arak vermişsin. Evet. 10 tane orada içen olan olmuyor. Kim de arapsa istedi. Sen buna göre niye kaldırıyorsun? O 40 manat kaldırsa birdenbire. Öz milletimiz, öz milletimizi düşünmüyor. Hele ben bir nefer işinmemişim desin ki, ben toy eledim evladıma. Ve toydan şartlık sarayında. Ve kazandım. Kazanan hele onlar olur. Bir daha bize ne kaldı? Başkulağımızın gelmeyi, ya o yemeğlerden atrabit olmazsa hərlənməyimiz. Bozbaş müğənnilə. Ya da ki o dambadılın musiqilər qalmaq. Nədir bu? Bu kaldı bize de. Ama yok, ayıbdır. Gidip biz orada şaldı sarayda keçirmesek ayıbdır. Bizi kınıyor Allah. Qonşu nə deyər? Ha, ayıbdır. Qonşular çağırırdı toya. Deyirəm ki, yaxşı götürdün toya. Dedi, hə, ayın 4-5-i toydu. Birinci sənin o şey olmalıdır, pasport. Xəstəlik pasportu. Var, yox. Gedirsən toya 100 manat çağıracaqsan. Girsən, səni görəcəklər ki, pasportun yox. 200 manat da belə yiyəcəksən. Düzdür, düzdür. Bəs nə olacaq bu? Bəs ayıb dedi, gedməliyəm axı. Dedim, ama pulu ver, göndər, gedmə də. Gedib başın ağrıyacaq, əsəbləşə edirsən, gedmə də. Yox, ayıbdır. Ayıb. Ha, yıxdım ayıb bizdə. Bəli, çox pis yıxdı, çox pis yıxdı. İndi qaldı o televizorlərə. Baxıram, təkcə televizorlərə o lütlərin çıxanlar döyürək. Heç lütlənməyənlər var orada ki, elə danışırlar ki, adam baxır bundan nə bilək görsün, nə götürəsən, bu cavanlar bunlardan nə götürəcək? Əxlaqsızlar gəlib ailə dəyərlərindən danışır, üz istəm, üzlənirəklər gəlib kişiliyindən danışır. Belə olmaz axı. Bax, İneyi göstərirsən televizorda. Bütün verilişlərin başlanıcığında bir yemək dəstgahı var. Bəli. Xüsusən səhərlər. Səhərlər. Amma mən yazdım, qoymuşam qabağıma şor çörək, yiyirəm, baxıram sən pişirdin aşaq. Təsəvvür edirəm ki, mənim sənə bu şor çörək aşıqda. Hə? Belə şəhərləməz olmaz axı. Uşaq evdə deyir ki, papa, ay baba, o aşdan ne yaxşı mən digərdim. Mən də burada tər tökürəm ki, ay kül mənim təpəmə. Televizyada olan yerlər, gör kimlər aşı. Mənim evladım burada yiyə bilmir onun. Bu necə ola bilər? Sən mənə neyi öyrədirsən? Mənim öz milli xoreyimi mənim özümü öyrədirsən. Başqa cürə. Ha, valla heç xoreyləri də düz öyrənmirlər. Hər rayonun öz koreyi var, her şey öz, şimdi bir şey var, ne danışıyorum, eyni bir tane kalkulasa şey vardı, yazılırdı, kore. Bu kütüphane olmaz, budur da. Ola bile biri dokuz töker, biri dokuz, ama eyni şey yok, bizim kentte, benimle bir balgama atırlar, bizim bizde kürlük. Bir maraqlanan yok de, bu yok gösterdiğiniz değil. Halk bunu alıp evinde pişirebilir mi? Pişirebilir mi? O müğənni gəlib orada oxuyur, o təmtərağla deyir, mənim 100 minli saatim var, mənim 50 minli ilə başım var. Fikirləsin? Düşünmür ki, ona baxan insanın ailəsində o imkanlar yoxdur. Və davalar kalkır evde çoxu. Bəli. Baxır, məsələn, hamısını demirəm. Qadın da var. Nəfsini hakim nəfsini ola bilmir. Olur, hamısını demək olmaz, qurban olun. Bizim ən qeyrətli qadınlarımıza, analarımıza, bacılarımıza. Amma var da, biri çıxdı içindən. Nə üçün o filan kesim var, o məndə yoxdur. Məcbur olur ki, ya kesin onun kimi oxusun, ya da başansın, get, mən gedirəm oxumağa. Bəli. Niyə belə edirsiniz ola?
Bu hansı senaryoda yazılı bu sizin aileni, cemaati bugünə salma? Böyle olmaz da kardeş. Deyəndə də deyirlər ki, ayıbdır, demə. Ayıbdır. Başkasının işinə qarışma. Başkasının işinə qarışma. Başkasının gəlirini hesablama. Mən görürəm ki, mənim xalqım pis vəziyyətdə yaşayır və efirdə bütün gün ona əxlaqsızlığı nümunə göstərirlər. Asan yolla pula çatmağı göstərirlər, xüsusilə qadınlara. Ailəsinin ərindən boşananları gəlib tez asan yolla cip aldı, villa sahibi oldu, bahalı əmlak sahibi oldu deyə nümunə gətirəndə 100 nəfərdən heç olmasa 20 nəfəri nəfsinə hakim çıxa bilməsə, vay bizim halımıza. Mən gəlməyəcəm, mən baxıram televizora, hər verilişdə o yemək var. O yeməyi bir sənə öşəyim də. Yemək restorana satan gəlir havayı, yiyib özləri günorta, özləri yiyib gəlir, sana yiyməsin özləri. Özü, bir an şar qarınlar, öz qarımıza görə cəmatı niyə nəfsini şəhərisiniz? Hələ siz sosial şəbəkələrdə deyilsiniz, xoş gələn bəy. Xüsusi şəxslər var, bütün günü yemək, bütün günü ancaq elə tərbiyəsizlik, bütün günü bir şey də deyim, bu dilənməyi öyrədirlər efirdə. İnsanları problemlərindən istifadə edirlər, diləndirirlər efirdə, reyting xatirinə onları əskildirlər. Bugünlərdə nə qədər mənim üçün heyrətli oldu Siyavuş Novruzov, deputat Siyavuş Novruzov çox gözəl bir ifadə işlətdi ki, özündə bir ailə qura bilməyən şəxslər gəlib ailə dəyərlərinə danışır efirdə. İnsanların problemini həll etməyə çalışır. Baxıram bütün günü, xüsusilə axır vaxtlar, mən bu sualı verəcəm sizə. Bir neçə efirdə rastıma çıxdı, Azərbaycan kişisini gətirib çıxardırlar efirə. Kişi deyir ki, arvadım qaçıb. Mən üzr istəyirəm sizdən də, böylərdən də. Mən onu sevirəm, o mənim həyatımdır. Arvadımı tapın, qaytarın mənə. Bax, ayıb budur, hey. Ayıb budur. Biz köhnələrdən görmüşdük ki, ailənin sirri ailənin içində qalar. Qadın məsələsi xüsusilə kişi üçün qeyrət məsələsidir. Hətta mən bunu tam məsuliyyətimlə deyə bilərəm ki, kişinin ailəsinin qeyrəti hətta vətən qeyrətindən də üstündür. Mən bunu çox məsuliyyətlə deyirəm. Və çıxıb Azərbaycan kişisi efirdə mənim arvadım qoşulub qaçıb. Mənə kömək eləyin deməklə. Bizə nəyi təlqin edirlər, nəyi öyrədirlər, ay Xoşqudan bəy? Bizə heç öyrənmək. Biz yaxşıyıqsa, biz özümüzdə qalacaq, biz onu öyrənməyəcək. O adamlar ki, var hələ su imşaldır, tez götürəcək onları. Onlar bizə nə verəcək? Qanı pozğunlar onsuzda. Dövrənin ona aidiyyatı yoxdur, deyirsiniz. Biz qabaq mikroonda yaşayırdıq. Allah ölənlərimizə rəhmət eləsin. Mənim atam rəhmətlik. Deyərdi ki, bizim məhəllədən, yəni bizim evlərdən bir 6-7 ev o tərəfdə, üzr istəyirəm ifadəmə görə, bir pis qadın yaşayırdı. Deyərdi ki, olan evinin qabağından yəri keçərdim, yenə deyək avtobusa. Avtobuslar orada dayanacaq, orada edib. Deyirdi, oradan gedməyin, belə fırlanın, gedin, evin qabağından gedməyin. Evin qabağından gedməyə, yəni orada bir pis qadın yaşayırdı, onun qabağından gedməyə qoymurdu. Bu, bir müddət belli oldu. Sonra gördüm, ala, bizim elə binamızda da var ki, onlardan. Yavaş-yavaş ayaq açdı, yerməyə başladı. Bir dəfə bir gülməli söz deyim sizə. Məhəllədə yığışırdıq, kişilər atırırdılar, yayı kişi. Oturub şey alırlar, pişirirlər, yiyirlər, elə qış vaxtı, belə bağlı besedirəm. Hələsi 5 maa, 3 maa qoyurdu, yıxışıverdi. Mən də nə içənəm, nə də bir şey yiyəndir. Bir gün mənə edilər ki, gəl sən də otur da aramızda, bizimlə bir yiyib içməyə. Demə ki, mənim sözə nə işim var? Dedi, osmici gəlsən, pula görə gəlmirsən, hələ bilsən. Dedim, yaxşı, nə qədər, götürdüm, mən də pul verdim. Yaxırı güclə gəldim, otur. Bildim ki, birinin ailəsi pisdir. Görün, bir an otur da burada da, pul verib otur, pula, mən nə edilməyə lazım mənim. Oturduq, o işin bir gün gedib, ikinci gün getdim, 1-2-3 gündən sonra gəldi çağırdılar, mən getdim. Görüm, o işin 2 nəfər var belə adam. Tay, mən gəlmədim ora. Bunlar gəldilər, nöş gəlmirsən, yaxşı pul mən verirdim. Nöş gəlmirsən, nöş. Dedim, ola, qabaq gəldim, 1 nəfər dedim, fikirləşdim ki, 1 nəfər düzələr. Təsadüfən düşüb. Təsadüfən düşərə, çıxar gedər. Sonra gəlir, görəm, 2 nəfər oldu, qoxdum, hamısı olmalı olacaq bizə. Qaçdım, çıxdım, getdim. İndi gedib otmuşam,
məhəllədə, başqa yerdə. Bunlarda görürüm, birinci adam gəldi. Demişdim, ala, nə dedin? Ürəyimlə tikan çıxdı, mən özü demişəm, nə dedin? İndi bu getdi, ikinci pis adam gəldi. Ala, nə dedin? Ürəyimlə tikan çıxdı. İndi bu iki adam pislər. Bu elə bir de mən bu üçün demişəm, bu elə bir de bu üçün demişəm. İkisi de demişəm. Xoş gəldin bəy, nə dəyişdi belə vəziyyətə gəldi, çıxdı? Bax, oturub hərdən danışanda, yəqin ki, sizin də yanınızda deyirlər o sözü. Zəmanə dəyişib, zəmanədə. Zəmanə dəyişdi, yoxsa insanlara dəyişdi? Mən bu şeyim var, insanma dəyişim zaman. Köhnə aman köhnədə. Dünya öz işindədir, dürən toydur, bilir. Zəmanə dəyişmir. Biz bilirsən, bizim evimizi ən çox yıxan bu elə televizor açıqlıq oldu. Qapalıydı. Sovetin dövründə gördüm, əkkən düzünə danışırdı. Bir dənə televiziya var idi. Bir dənə televiziya vardı. Bilmirdi ki, Amerikada neyinirlər, Fransada neyinirlər, mən nə bilim, kim neyinir, kim neyinir, neyimizdə qalır. Girmiş öz otağımıza, baxırdıq öz televizimizdə. Əxlağımızı qoluyordu, hər şey qoluyordu. Xarici filmlər, retroda baxırdı. Retro baxırdı. Belə açıq saçılı o qədər yox idi, düzdür, hər şey var idi. Amma birdə bir açıldı, insana da bir şey bəllikdə, bir... Bizdə var da, bizim işi ayağı da... İnsan tipi odur da, yəni, təbiyyət odur. Tez götürdük. Sən deyilmədik, bunun axırı nə olacaq? Bizi hara aparır bu? Yaxşı olacaq, sonra fikirləşmədik. Bir də açdıla, bıraxdıla bizi, bir də gördük, da, hara gəlib çıxmışıq. Nə olur? Hər şey gedir. Mən, yəni, sən deyim, köhnə məhlələrdən danışsan, köhnə kişilərdən danışırsan. Bizim bu məhləmiz... Yazmış alıyor, burada məhəllə haqqında bir gözəl şehir də yazmışam. Həyib ki, gözüm üzrün istəyirəm, gözüm görmədiyinə görə. Bax, orada mən onu gözəl canlandırmışam, bütün o məhəlləni, köhnə məhəlləri. Bax, yalnız uşaqlar yıxışardıq o vaxt məhəllədə də. Cavanlar, bir meyxana deyərdi, cavan uşaqlar satırlar. Ya da ki, balada sigarət sat çəkərdilər. Görərdik ki, yuxarıdan bir atlı sallı bir kişi gəlir, məhləyə bir cahili gəlir. Allah tez ayağa, meyxanaya da saxlayar, meyxanaya da deyil. Sigarət elə gizlənərdilər ki, ya əli yanardı əli burada, yana, gizlənərdi ki, onlar görməsin. Gəlib gedərdi, o cahil da, daha durur, nəyinin sərəsi yox ha. Başardı, salam elə ki, güya heç görmədi, çıxıb gedərdi. Birinci, o cahil da öz cahilliğini göstərdirdi, uşaqlı uşaqlığını göstərdirdi. İndi cayların çoxu uşaqdan bəs-bəsər olur. Gəlir, görür ki, uşaq sigarələ, bir də mən çəkim. İtdi, batdı da. O adətənələr getdi. Orada mən gözəl vermişəm ki, qadınlar, düz deyirəm, küçələrimiz dar idi. Amma ürəklərimiz geniş idi. Biz, mən deyim sənə ki, bax, o məhəllədə doğulmuşam. 62-ci ildə köçmüşük. Biz o vaxta qədər, 62-ci ildə biz ondan köçmüşük. Biz bilmədik ki, kim hansı rayonlandır, kim hansı millətdir. Biz bilmədik. Hamını elə özümüz bildik. Bilmədik ki, bu Naxçıvanlı kimdir, Ermənistanlı kimdir, bilmədik biz. Gətirdilər bu yeri pərəsti, sağlamadın. Bilmədik, Allah haqqı bilmədik. Xeyrimiz biridi, şəhərimiz biridi. Məsələn, Noruz bayramında bir... Bir şey pişirirdi, şəkabıra, hamısı yıxışırdılar bir evə, istəyir uzusu, istəyir mortansı, oturur, pişirirdi, birdi paylaşırdı. Hamısı eyniydi, Allah'ın da olsun. İstəyir o məhəllədən ulus geçsin, istəyir yahudi geçsin qızı. Gəndə baxan, bir pis gözlə baxan yox idi. Mən məsələn, məhəllələrin hamısını gezmişəm də, istəyir Kubinkada da olmuşam, Kubinkada bambaşqa bir şey, amma eyni qirət. Eyni, məsələn, adətənələr hamısında eyni idi. Ay, bu bələdir, bələdir. Yox, indi düz deyir, hələ biz bəzilər deyirdik ki, ay, Kubinka bələ, məsələn, Sovetski bələ. Yox, sanki o Sovetskidə də baxardı, Kubinkada baxanın adətlər eyni idi. Ənənə eyni. Təsir eyni çəkirdilər. Ata, ana, qadın, bacı, əxlaqı, hamısında eyni idi. O küçəyə, məsələn, kənardan gəlib orada neysə eləməsi olmazdı, eyni idi. Hamısı eyni idi bizdə. Bakının elə kətlərində də gedər Bakının hər hansı bir kəndinə məsələn oturar deyir, görər bir şey dik durar deyə salam. Mənim nəyə xoşum gəlir? Bakının Liboy kəndinə gedərdir, heç tanımırlar, heç səni. Balaca uşaqdan kim səni görsə salam verəcəkdir? Kim görsədir? Məhəmməd Salavatullah
həmişə bir yerə gedəndə cəhd edər ki, birinci salamı versin. Birinci salam. Savabı var. Savabı var. İndi qabağından gəlir, keçirir, salam vermir. Bilmir ki, burada adam oturub, gəlir, xərək gedir. Bu maska da bir bəhanə oldu. Telefon da qulağında. Telefon da qulağında. Salmir ki, burada qoca oturub, aqsaqqal oturub, fikirləşmir. Dəyişdirdilər də. Hələ bir sanki bir koronavirus biz kömək elədi ya. Bir damcı düzəltdi bəzi şeyləri. İndi bir de geçseydi, bir de düzələrdi. Ya qəbirlik, ya sümirlik. İndi cıvaş o düzəlir. Amma gəl, neyinir? Budur da. Başqanım bəy, icazənizlə mən bilirəm sizdə indi bu imkan yoxdur, yəni gözünüzlə bağlı olan problemə görə. İcazənizlə mən bu şeiri ayrıca olaraq səsləndirim, verim efirə. Lap yaxşı olar. Hə, inşallah verilişdən sonra mən mütləq bunu səsləndirəcəm. Çünki Bakımız haqqında çox gözəl şeydir. Mən bir-iki bəndini oxudum, elə siz danışı-danışı. Evet. Gözəl, yəni həmin günləri bizə yenidən xatırladacaq çox gözəl. Mən bunu istəyirim, Yaqub Əyyubov verir. O həmişə belə mahvələdir. Əlaqə yaradə bilmədim onu ilə. İndi özü baxarsa, işidərsə, mən bu şeiri məmnuniyyətlə ona verərəm ki, hələ Savetskidan yazılıb, Kubinkadan, Bayıldan deyiblər. Bir anda bizim əhlədən olunca güllü mələdir. Güllü, gülsüzlərə. Gülsüzlərə. İnşallah, inşallah. Mənə bilirsiniz, o Əyyub oxuyanda, hələ bilirsiniz ki, məni qətər yeni bir həmin keçmişə. Nostaljistləri qaldı. Allahım da olsun. Hələ zövqdən qulaq asıramıram. İndi kim bəyənir, bəyənmir özləyə bilər, amma mən bəyənirəm. Bəyəsən, danışanda o Bakını haqqında, hələ biləm ki, bir Minbirgecə nağıllarından çıxdım, gəldim, düşdüm Əyri Güzgülər Krallığına. O ayrı nağıldır, bu ayrı nağıldır. O nağıl, Minbirgecə nağılları, bilirsən nə idi? Orada hər şey var idi. Amma Əyri Güzgülər Krallığı, nağıl işini sənsə, o başqa şeydi. Bu Əyri Güzgülər Krallığında Əyrilər düz göstərir, düzlər Əyri göstərir. Həmin bir nağıla düşdü bizimdi. Həmin Əyri Güzgülər Krallığının nağılındayıq. Amma onun bir gecə nağıllar getdi. İndi onu görə bilməyəcək. Xoşqədən bəy, biz niyə görə köhnə Bakı deyəndə, köhnə Bakı o xatirələrini dilə gətirəndə, heyf o Bakıdan deyəndə biz Bakılıları düzgün başa düşmürlər. Elə bilirlər ki, biz o yerli pərəsti, ayrı seçkiliyi salırıq. Niyə görə belə fikirləşirlər? Mən bir dedim sizə ki, biz neçə il yaşadıq, bilmədik ki, kim haralıdır. Özümə, biz bilmədik ki, bu Naxçıvanlıdır, bu Bakılıdır, biz bilmədik. Məsələn, böyüklərimiz ola bilər, bilirdik, amma biz uşaqlar bilmədik. Mən bu yaxınlarda, hocam, mənim 3-4 il bundan qabaq, bundan dedi, daha 70 yaş var. Həmin məhrəm uşaqları yığışmışdı. Mən bir dənə söz dedim, hamı mat qaldı. Dedim, filankəsin atası İrəvanlı idi. Ha, ola bilməz. Dedim, hə. Yəni, bu qədər illər keçib, heç kimin xəbəri olmadı. Heç kimin xəbəri olmadı. Mən bildim ki, dedim, onun atası İrəvanlı. İrəvanlı idi. Dedim, mənə bunu Bakılı idi. Dedim, İrəvanlı idi. Amma görsün ki, 70 ildən sonra mən bunu deyəndə inanmıyorum. Çünki o vaxtı qədər hamı zərə bilirdi ki, eyni idi. Eyni çəkdi idi. Eyni, beş, Bakını kətlərini də bir şey eləmirdi. Ay sən buzovunu alırsan, sən meşdan alırsan, yox ki, niyə bu söhbət? Düzə məhlələrimiz var idi. Məsələn, deyirdi bura Məhəmmədlər məhləsi, bura məsələn, Noxanlar məhləsi. Dağlar məhləsi. Bunlar var idi məhlələr. O məhlələrin içində də yenə də şey yox idi. O Dağlar məhləsinin içində də Noxanlı da yaşayırdı, başqası yaşayırdı. Yox da o Məhəmmədlər məhləsində başqaları da yaşayır, dağlar da yaşayır, yaşayır. Yenə də bir ayrı seçki eləmirdik biz. Vallahi eləmirdik. Xoşqədən bəy, tamaşaçılarımızın sualıdır. Bilirəm, çox su vermək istəyəcək bu sualı. Biz həmin Bakını qaytara biləcəkmi? Harada, yuxuda hə. Yuxuda hə. Hə, olsa mən hər gün yuxuda olarım. Həmin məhlə ilə, həmin məhlə uşaqları ilə. Bir dəfə bir... Deməli, bir 10 ilin söhbətidir. 10 ildən də belə çox olar. Mən belə bir qərara gəldim ki, həmin o məhlədə bizim yaşda doğulan uşaqları hamısını yığım. Heç kim, heç kim tanımadır. Da köyfə çıxmışıq da, 14 yaşında, 12 yaşında. Heç kim
danışa bilmirəm. Hamısını çağırdım. İndi özə dedim ki, gələn şəkilləri də getirsin. Bir uşaqlıq şəkilləri, bir də indiki şəkilləri. Hamımız yığışmışıq. Bir rəhmətli bir dostumuz vardır, Adil müəllim. Prokuror işimizin müddət. O da bir yer tanışıb bizim stalıma, oraya yığışmışıq. Heç kim heç kimi görməyib. 30 il, 40 il birbirimizi görməmişik. İndi bir-birinə baxırlar. İndi deyə bilmir ki, sən kimsən, sən baxır hər birbirimizə danışmırıq. Hamısı məni gözləyir ki, xoş gələn görüm nə deyirik. Mən tanıyıram hamısını. Hə, hə. İndi bir-bir dedikcə, inandım sən ki, bir ağlaşırıq. Bir, nə deyim, heç təsəvvür etmək olmaz da onu. Dünən o uşaqlıqda biz həmzəli oynayan, naqlı oynayan, klas-klas oynayan uşaqlar, indi müəllim, prokuror, məsələn, şair, baxırıb birbirimizə, sənsən. O mənim saçım, mənim qarşı uzadır, görür, ağarım. Mən onun saqqalını əlim uzadıram, ağarım. Gör, bizi nədən ağırdılar? Gör, bizi nə inirdilər? Nə inirəm mən bu dəbdəbəli sarayları? Nə inirəm? Deyir, qızıl teşdə bənzər bu daş saraylar. Dəyişən şahları, o bir-bir haylar. Çox şahlar demişdir, saray mənimdir. Saray yerindədir. Bəs hanı şahlar? Hanı şahlar? Həmin o dövrü kim qaytara bilər mənə? Valla, mənə xəyalımda da o məhələlər. Deyirəm, düzdür, məhələlərimiz dar idi. Ənsiz idi. Amma ürəklərimiz geniş idi. Valla, ürəklərimiz geniş idi. O belə, heç bir qəribəsi odur ki, heç bizim məhələlərdə ürək xəstəsi olan yox idi. Şəkər xəstəsi olan yox idi. Vallahi xəstəlik yox idi, belə. Hələ bizim xəstəliklər də yayıldı, gəldi. Deyirlər, insanlar yaşamış minir. Əlbəttə o zaman, bu zaman deyil. Elə ki, artdı dərd ilə kədər, ömrümüz oldu bugünkü qədər. Bunlar mənim şeylərimdə yazmışsa sağlar. Ona görə ömrümüz, bax, belə oldu. Deyir, minir yaşasa da Ulu Süleyman, onun da ömrünə verildi fərman. İndi ömrümüz 50-100 il, onu da qısadır, bu bəd güzaran. Bəli, bizdən güzaran pisləşdikcə, həyat dəyişdikcə, insanlar da ömür də qısalır. İndi görsən, deyirlər ki, 62 yaşında çıxacaq pensiyaya. Bəli. 65 yaşından sonra yaşamaq ucaya belə çətinləşir. Əlbəttə, əlbəttə, əlbəttə. Həyat çox çıldır, çox, çox. Xoşqədim bəy, bizim məhlələri danışdınız məhlələrdə, məhlələrimizi söktülər, Savetski söküldü, nə bilim, Kubinkan yarısı sökülüb, Papanin filan filan, yəni çoxdur da, saymaqla bitməz Bakının məhlələri. Sizin bir ziyalı kimi, sizin bir yəni ki, həmin dövrdə, həmin məhlələrdə yaşamış, oranın adət ənənələrini bilən, İndi elə danışırsınız, nostaljik hisslərlə böyüyən. Yəni, bunları qoyduq bir kənara. Məqsəd nə idi bu məhlələrin sökülməsində? Yəni, doğrudan mı bizə gözəl bir şərait yaratmaq istəyi var idi? Yoxsa bu Bakı əhlini, köhnə məhlələri, köhnə adət ənənəni, qayda qanunu, böyük-kiçiyi məhv eləmək, dağıtmaq idi məqsəd ki, efirdə bizə bağlı o lüt balaları göstərsinlər? Deyir ki, Sovetskini söktülər, yerinə asfalt çəkdilər. Milli dəyərlərimizi asfalt altında tökdülər. Bəli, budur. Bilirsən, mən demirəm, təzə evlər pisdir. Bu küçələr, bu parklar pis, yaxşıdır. Allah hökmənimizin canını sağırsın, abadlaşdırıb, düzəldib. Düzdür, bizim məhələlərdə indi kanalizasiya yox idi, pis idi. Amma indi hər şey yaxşıdır, pisdir. Var da, hər şey var. Amma o dəyərlər ki, var idi, bu dəyərlər qalmadı. İndi hələ girib öz evinə, bu qonşunun, bu qonşunun xəbəri yoxdur. Bilmir ki, bunun nə var? Bunun, məsələn, dərdləri şərik ola bilmirlər. Bir-birinin dərdinə şərik olsunlar, bir-birinin sevincini paylaşa bilmir. O televizorda baxmasalar, valla heç kim bilməz ki, dünyada nə var, nə yox. Bir tərəfədə deyim də, o televizordan baxıb görür ki, nə var, nə yox. İnanın ki, mənim qonşum var indi,
Var da indi bu dəqiqə Xırdalanda. Onun evində ne televizor var, ne bir şey, heç nə yoxdur. Heç radiosu da yoxdur. Nə baş verir, xəbəri yoxdur dünyada. Demək, xoşbəxtsən sən də. Bəli, həqiqətən. Xoşbəxtsən sən, heç nə xəbəri yoxdur. Mən zəmbur budurum ki, bir avtobusa işləyir, ya işləyir. Bir karikatura var idi, rastıma çıxdı keçən dəfə. Çox mənalıdır. Deməli, bir nəfər oturub, deyir ki, dünən işıqlarımız sönmüşdü, məcbur olub evdəkilərlə bir söhbət elədik. Soruşurlar, necə idi? Deyir, yaxşı insanlardılar. Görün, bizi telefon, internet necə uzaqlaşdırıbsa bir-birimizdən. Mən sizə bir an söz deyim ki, bax, düzsüz beləcəndə, mən gəndə deyirəm, bizim qohma aqrabamız, hələ bu Savetskidir, Minsifətəlidir, Mustafa Süpədir, Nicinə, bu tərəflər qohma aqrabam yaşayırdı, çox iyi. Biz orada çırkın yerindən ora 15 dəqiqə, 20 dəqiqə gələrdik. Özü də biz bilsən, məsələn, heç olmasa ayda 2 dəfə qohma aqraba bir-birinə gedib deyməsəydi, əyib idi bizim üçün. İnanırsan, heç mən öz doğma qardaşım uşaqlarını, bacım uşaqlarını haçan görmüşəm yadımdan çıxıb. İndi birdən gəlsək tanımaram bəlkə də. Hələ o qədər telefonla danışmışıq ki, şey, ancaq yad, səsi qalıb yadımda. Sifətləri yox. Ünsiyyət yoxdur. Məsələn, indi deyirlər ki, kompüter pis də öyrək, yaxşıdır. Amma kompüter ünsiyyət yaratmır insanda. Soğuqdur. Soğukluq yaradır. İstilik yoxdur. Bak, hər hansı bir əsəri istəyir, bu kitabdan oxu. Ya o kompüterdə oxu. Sənə bu çox zövq verər. Bəli, bəli. Sən bunu ilə yaşayarsın, o kompüterlə yox. Bəli, bəli. Həyat bunun içindədir. Kompüterdə yox. Qohumunla danışmağın kompüterlə telefonda döyür. Gidib də yalıq oturub, diz-dizə oturub, söhbət edir. Bak, ayın 7-sində xalan qızının 75 yaşı olacaq. Maşallah. Zeynəb xalan qızının. Səbirsizliklə gözləyirəm. Gözləyirəm ki, bütün qohum əqrəbə yığışacaq ora. Belə zərdə yaxşı. Hamını yığışacaq. Biz elə sevinirəm. Ki, mən qohumlarım yığışacaq, hamı xalam qızları, xalam uşaq. Yığışacaq, yığışacaq, görüşəcəyim. Burnum ucu görürüm o gün üçün, o dəqiqə üçün. Daha da birbirimizə ulaşırdı. İnternet bizə çox şey verdi, amma ondan da çoxsunu aldı əlimizdən. Vaxt gələcək, valla internetdə özümüz imtihan edəcək. Bəli. İmtihan edəcək. Xoş gəldin, mən təbii ki, bu ziyalı məsələsinə mütləq toxunmalıyam. Bəli. Çünki bizim bu dəqiqə aclığımız var, bir ziyalı aclığımız var. Biz zamanında 90-cı illərdə gördüyümüz o şairlər, o ziyalılar, o yazıçılar indi susublar, oturublar bir kənarda. Onları nə susturdu? Bu, onlara verilən bu təqaüdlər yoxsa? Yox. Təqaüd məqaüd susturmadı, mövzu susturdu. Mövzunu, özə birinci, bir dəfə bir cavan qız gəlmiş, jurnalist idi. Dedim ona ki, mən orada qəzətdə işlədim, bir mövzu ver mənə, mən nə deyir. Mən gedim onun barində bir yazı yazım. Dedim, ay qızım, hara baxsın, öyle mövzudur da. Dedim, axı, mən tapa bilmirəm. Bu vaxtı bir də gördüm ki, bir dənə kişi, ayağında qaba ayaqqabı vardı, jıq-jıq ayaqqabı ayağında. Əlinə zibil beynəti gedir zibil tolunmağa. Dedim, bax, bu mövzudur da. Dedim, nə mövzudur? Bu ayaqqabın jıq-jıqına belə bir şey yaza bilərsən. Dedim, yaza bilmərəm. Dedim, mövzudur, sən necə şuna tutamışsan ki, sən adı bir şeydən. Dedim, sən yaza bilərsən, mən yazaram. Mən yazdım. Yazdım ki, güya bir icra şeydir, sədirdi, katibəsi də ki, o şey ayaqqabılardan giyir. Bu həmişə yatır yuxuda, şeydə, kabinetində yatır. O jırıq ayaqqabısını durğuzur. Böyle, o ki, böyle bir məzəli bir şey. Deyə, alındı, deyib gördüm, mövzu çoxdur. İndi o ziyalılar da, yazıçılar da. Məsələn, ben baxıram bu seriala, şeylərə, gülməli şeylər çıxır. Boğlama deyil mənlər, bozbaş deyil, ne deyil, böyle şeylər. Yəni, atları qoyurlar, atlar elə bozma, özünə uyğun gəlir, at, hər şey. Sən, o dədə mən dedim sizə ki, zəhmət çəkirsiniz, yazırsınız. Dövlətin pulu gedir, xərc gedir. Axı, mənəvi bir şey vermirsən mənə axısan orada. Gülməyə, məsələn, uşaq ağzının burnu əyilir, gülür işte. Uşaq da bir... Bayağı balacı, gülüş. Bəli, balacı körpə uşaq da bir əyləncəli, o işələyəndə gülür işte.
Gülmək də öyrək. Mən o gülüşü düşünüb gülmürəmsə, mən onu məsələn, mənim beynimə həkk olmursa, neysə bir xeyir, bir şey, o neynəm o gülüşü? Mozalan. Mozalan. Məsələn, fikrimizə gəlir Mozalan. Hukuk verişi vardı, ya bize gəlir. Bəl. Orada mən çox şeylərə çəkmişsəm, sücətlərə çəkilmişsəm. Orada bir dənə sücət var, fətir şişi. Baxmışsınız, yəni o maşınların çarxlarını şey edir. O vaxtı da bu rüşvətxoruğa qarşı təzə başlamışdılar, kampaniya. Biz də bu verişi hazırladıq, mübariz müəllimlə. Orada gözəl bir şey var, yıxışırlar ki, bəs deyilər, rüşvətxoruğa qarşı mübarizə eləmək lazımdır. Kimi işdən çıxartaq rüşvətxorlardan, deyir ki, gəl plankətə çıxartaq. Bunun yanındakı deyir ki, plankətin adamı deyil, yox, bunu çıxartmaq olmaz. O plan kesinlikle, onu çıxartmak olmaz. Biz, axı kimisi çıxartmalıyız, biz plan vermelik, axı biz de rüşvət xoruğa qarşıyız. Dedi, fətir kişi var həyətdə, maşınların rəngliyi, şey, çaxlarını təmizləyir, maşınları yuyur, o camatdan rüşvət alır. Ha, onu çıxartar. O da getirirlər məni, məni işlə çatırır. Bu inandığım sıra ki, böyük bir rezonans verdi bu veriliş. Ondan başqa, o müxalifətin kitabı. Mən çox oynamışam burada. Görürsünüz, geri içəri, kitabxanaya girirəm mən, görürəm, ala, ixtarın kitabını istəyirəm, deyirlər, yoxdur. Deyirəm, necə, ixtarın kitabı yoxdur. Bəs müxalifətin kitabı var. Üzr istəyirəm, ixtarın kitabı yoxdur. Dedi, müxalifətin kitabını oxuyan yoxdur. Görürsən, bir necə məna var burada. Düşündürür, insanı düşündürür. Məna var. Bir daha burada sücət var, deyir ki, oğlum 100 manat, borcu, şey, rüşvət alır, 100 dollar rüşvət alır. Gedilər bundan 10 min pul istəyirlər ki, məni tutmasınlar. Axırı 10 mini salırlar 5 minə, mənə də ki, yaxşı 5 minə. Mən də sevinirəm, Allah, şükür Allah, həq ədalət qalib gəldi, 10 minlər 5 min tutar. Qabağa düşdüm. Qabağa düşdüm. Bax, gördün ki, məntiqdir, sarkazmdir, bax, bu gülüşdir. İndi nə yaradırlar, nə oxuyurlar, nə oynuyorlar? Heç nə yoxdur ya. Danışsaq, saatlar bəs eləməz, günlər bəs eləməz, problemlərimiz bitməz, tükənməz deyir. Xüsusilə bu adət-ənənə, böyük-kiçik məsələsi və milli dəyərlər məsələsi. Çox sağ olun, təşəkkür edirəm sizə gəldiyinizə görə. Sağ olun, İnşallah yeni verilişdə görüşmək ümidi ilə bir daha təşəkkür edirəm. Şeirinizə görə, özünüzə görə, varlığınıza görə və mübarizənizə görə. Mən hamıza can sağa hazırlayıram. Bir dənə şey deyirəm ki, valla bu dünyanın malı var, var, dövlət, hamısı boş şeydir. Əsas odur ki, insan ola, birimizin qayğısına qala, birbirimizə yaxşılıq eləyə, əl tuta. Nə, məsələn, o ictimai nəzarət bizə lazım olsun, nə başqa bir şey. Özümüz özümüzü, haqqımızı tələb eləyə bilək, özümüz də. Məcbur eləməsələ bizə ki, get haqqımı tələb elə, özünü biləsən ki, sən neynəməlisən, haqqın nədir? Ay məmurlar, siz də gəlin, bu vəzifə müvəqqətidir, bir gün var, sabah yoxdur. Bu xalq sayına qalır, bu xalqın xayına qalır, bu yazıdır bu millət. Qapılarımızın dağızında saxlatdırın onu. Qapıza gəlirsə, bir neysə daməndədir. Ax, mən baxıram o zarun verişinə, sonra xoşqədəmin verişinə, nə qədər problemlər var burada. Bu qədər problemli ölkə olar. Timizin içində də baxmaq olmur. Nə qədər problem, problem. Bu problemlər necə yarandı, hardan yarandı? Bayırdan getib bunu yaratmadan, bunu özümüz yaratdı bu problemləri də. Çünki hər şey səbəb nəticədir, bala. Səbəb olmasa nəticə ola bilməz. Deyir, bir şeir var, onu deyim. Buyur, buyur. Üzr istəyirəm. Daş altdan xəzinə tapdı birisi. Bilirdi gizlətmiş onu qeyrisi. Amma ki, bilmədi onu gizlədən, özü də darmamış o xəzinədən. Allaha and olsun, o yığdığımız var, dövlət ki, var, o məmurlar deyirəm bəzə. Qismət olacaq, olmayacaq Allah. Valla, bilməyəcəksən onu kim gizlədmişdi, görsən heç kim tapdı. Sorğu sualında o dünyada sən çəkəcəksən. O dünyada deyəcəksən, Allaha and olsun. Bugünə görə baxma, 100 min qazanmışsınız, Allah başa dələsin. Bir 20 min heç olmasa yetim getirə vermək. Qum zəkat, Allah ya Rəbb olmuş qayda şəriət nə olur. O qum zəkatı hansı milyoner eləyir? İndi televizorda durub biri ağlamasa, ay uşağım xəstədir,
mənim bir pulum yoxdur. Onu eləyirlər kömək, sağ olsunlar. Bəziləri deyir, heç ağzımızı da dinləyir. Eləyirlər. Bu, çox sağ ol, bu təqdirə layiqdir. Ama bunu həmişə eləyirlər. Böyle bir fond yaradı onun. Kasım məhəllə, hələ öz məhəlləsində. Geçsin, öyrənsin, neçindən kasımı var, bu kadar. Hə, varlı insan. Heç bunlar bilmədi. O, Həzrət Əlinin məsələn çəkildi, aparıb qapıları çörək qoyurdu ya, o kime deyirdi. Hələ öz məhəllə, hər varlı öz məhəlləsində, öz kəndiri, öz səni əl tutsun. Təşəkkür edirəm, çox sağ olun gəldiyinizə görə. Bugünlük bu qədər əziz tamaşaçılar. Bilmirəm nə qədər könlünüzcə oldu bizim söhbətimiz. Mənə yazılan şərhlərdən bilirəm ki, keçən dəfəki verilişimiz çox xoşunuza gəlmişdi. Və hər birinizdən xahiş edirəm ki, verilişimizi bir dəfə bəyənib maksimum paylaşasınız. Xatırladım ki, bugünkü verilişimizin qonağı çox sayılı xahişlərinizi nəzərə alaraq, Məşhur Qurd Cabrayıl obrazının, yəqin ki, çox gənc nəsil bilməz, amma baxmağa məsləhət görürəm, Qurd Cabrayıl obrazına mütləq baxın. Həmin şəxsin, deməli, oğlu, şair publisist, Xoşqədəm Cabrayıl oğludur bizim qonağımız. Çalışdıq ibrətamiz söhbətlər eləyək, çalışdıq ki, Ağsaqqal sözü dinləyək və çalışdıq ki, Ağsaqqal sözünü sizlərə də çatdıraq. Gənclərimizdən xahiş edirəm ki, öz ağsaqqallarına, öz keçmişinə baxıb ibrət götürsünlər. Nəinki televiziyada bizə nümunə olaraq göstərilən o biabırçılığı. Sağ olun, inşallah yeni verilişlərdə görüşmə ümidi ilə. Sağ olun.